Gecənin birində köçüb gedəsən. Yox olub gedəsən. Uçub gedəsən. İtəsən gecənin qaranlığında, itəsən şəhərin burulğanında dünyanın dərdini içib gedəsən. Nə varsa geridə qalan bir göz qırpımında içib gedəsən. Bir qaya üstündən, bir dağ başından tutub göz yaşını çırpasan yerə, sıxasan ömrünü bir qurşun kimi, yorğun yaddaşını çırpasan yerə. Sonra yandırasan bütün ömrünü. Yana, közü keçə, külü keçməyə. Bircə sətrin də, bircə sözün də, bircə xatirən də, bircə xatirən də ələ keçməyə. Pəncərə-pəncərə tükən ömrün, Sonra qapı-qapı çıxıb gedəsən. Durub uçurasan bütün yolları, bütün körpüləri yıxıb gedəsən.